Oğusun üçündə qalunsuz Erməni silahlı birləşmələri Rusiya sünməramlı kontingentinin məqəti yerləşdiyi Azərbaycan ərazisindəki Laçın rayonu istiqamətində atəş-kəsi pozuldu. Erməni təxribatı nəticəsində əskərimiz Qasımov ana Rüssəmovlu şəhid oldu. Ardınca isə Azərbaycan ordusu qisas adlı hərbi əməliyyata başlayaraq düşməni darmadağın etdi. Bununla da şəhidimizin qanı yerdə qalmadı və intiqam alır. Azərbaycan ordusu bölmələrinin keşidiyi qısas cavab əməliyyatı nəticəsində 40 qəsyüsəli, həmçinin Kiçik Qafqaz da silsiləsinin Qarabağ silsiləsi boyu, Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüsəllərləri nəzarətə götürüb. Azərbaycan tərəfi qanuni hüququndan istifadə edərək öz ərazisində qeyri-qanuni yerləşmiş silahlı dəstələrə qarşı antiterror əməliyyatı həyata keçirdi. Əlbəttə ki, bu Azərbaycanın öz suveren hüququdur, lakin Məhkəməliyytdən sonra Rusiya mediası yenə də təhqifat xarakterli yalan məlumatlar tirajlamağa başladı. Onlar Azərbaycanın güya atəşkəsi pozduğu kimi absurd ittihamlarla çıxış ediblər. Əslində bu hal bizim üçün ilk deyil. Çünki 44 günlük Vətən müharibəsində də rus klanları və saytları Azərbaycanın qarşı qaralama və böhtan xarakterli məlumat yayırdılar. Rus mediasının yenidən aktivləşməsi ağıllara başqa suallar gətirir. Rusiya son başçı ilə nələri əsas götürərək Brüssel danışıqlarına kölgədə qoymaq və Avropa ittifaqına. Azərbaycan Ermənistan arasındakı sülh danışıqları prosesini kənarda saxlamaq istəyir. Siyasi elmlər doktoru, patoloq Cümşüd Nuriyev Cümhuriyyət açıqlamasında bildirib ki, bu elməhsana dəstəkləyən qüvvələrin siyasi istiqamətidir. Rusiyanın dövlət rəsmilərinin artıq ağllarını itirdiklərini görürük. Rusiya kimi bir dövlətin baş naziri və prezidenti olmuş Dmitri Medvedev elan edir ki, Ukraynadan sonra Gürcüstanı və Qazaxstanı işğal etməliyik. O, artıq Kremlinin planlarını açıqsa, deməli Rusiya Ukraynadakı uqunsuzluğu örtbas etmək istəyir. Həmçinin, digər qonşumuz İranla öz daxilində olan problemlərin üzə çıxmaması üçün başqa müstəviyyəyə keçib. Çünki ərazilərimizin işğal altında olduğu vaxtlarda narkotik satışı İranın hərbi elitasının əlində cəmləşmişdi və onlar bundan bir mənanlı şəkildə böyük gəlir, əd idirdi. Lakin ordumuz onların bu missiyasına son qoydu. Hasıdadadır Ermənliləri ən çox qızışdıran qüvvələr məs Rusiya və İrandır. Cümşud Nüriyevin sözlərinə görə Vladimir Putin Avropa İttifaqına Ermənistan və Azərbaycan arasındakı sülh danışıqları prosesindən kənarda saxlamaq istəyir. Amma Putinin artıq elə böyük bir gücü qalmayıb. Çünki Rusiya bütün cəbhələrdə uduzmağa başlayıb. Hesab edirəm ki, Putin dünya düzəninə hansızsa siyasi düzəliş etmək iqtidarı deyil. O bu çox usallıqla Rusiyanı siyasi patallıqə çəkə bilib. Hətta Rusiyanın o patallıqdan çıxmaq ehtimalı 0-a bərabərdir. Kremliniz də Azərbaycanla münasibətlərini yaxşı saxlamaalıdır, yoxsa bu Rusiya və Ermənistan üçün çox baha başa gələcək. Politoloq Azərbaycanın öz ərazisində antiterror əməliyyatı apardığını qeyd edir. Necə olur ki, Rusiya xüsusi əməliyyat adı ilə Ukrayna ərazilərinə daxil ola bilər, amma Azərbaycan öz ərazisində əməliyyat keçirə bilmir. Biz şəhid vinmişik. Üstəlik, rəsmən Bakı dəfələrlə xəbərdarlıq etməsinə baxmayaraq bizi eşitmədilər. Prezident İlham Əliyev əməliyyatların siqnalını vermişdi. Prezident son müşavirədə dəmir yumruğun yerində olduğunu və istənilən vaxt Ermənlilərə cavab verə biləcəyimizi dedi. Hətta uzun müddət ATƏT belə bizi eşitmədi. Amma ATƏT kimi dünyanın 3 böyük dövlətinin olduğu qurumu Prezident İlham Əliyev oyundan kənar vəziyyətə saldı. Və indi də o vəziyyətə saxlayır. Zaman indi bizim zamanımızdır. Biz onlardan yararlanmalıyıq və yararlanırıq. Erməni təxribatlar bundan sonra da davam edəcək. Ancaq onlar hər dəfə təxribat etdikdə daha çox möğitləyəcəklər. Çünki Azərbaycan artıq yavaş-yavaş gedir. Yəni Xan kəndinə xan gedir və biz ora doğru gedirik. Bunun başqa yolu yoxdur. İslami Cihad qruplaşmasının yüksək rütbəli üzvü Xalid Mənsur İsrailin Qəzzaz oğlarına endirdiyi hava zərbəsi nəticəsində öldürülüb. Bu barədə bu gün qrupun bəyanatına istinad edən Reuters agentliyi məlumat yayıb. Bəyanatda qeyd olunub ki, silahdaşları Xalid Mənsur üçün yas tutdur. Müharibə başlayandan bəri Ukrayna ordusu azı 10 rus generalını məhv edib. Eyni zamanda Rus qoşunlarının uğursuzluqları ən azı Alt Rus komandirinin vəzifələrindən çıxarılmasına səbəb oldu. Bu barədə Britaniya kəşfiyyatına məlumatla deyilir. Britaniya kəşfiyyatına məlumatına görə Şərq və Qərb hərbi dairələrinin komandanları vəzifələrindən uzaqlaşdırılıb. General polkovnik Aleksandr Çayko may ayında Şərq hərbi dairəsinin komandanlığından çıxarıldı. General Aleksandr Dvornikov da Ukraynıda Rusiya ordusundan rəhbərlikdən uzaqlaşdırıldı. General Sergey Surovikin Cənab qüvvələrinin qrupunun komandanlığına general Jetqaban təhvil aldı. Rusiya müharibənin 165-ci günü üçün Ukrayna ordusunun itkiləri haqqında məlumatı yeniləyib. Bu barədə Rusiya Müdafiə Nazirliyi ilə rəsmi nümayəndəsi Igor Kanaşinqov deyib. Xüsusi əməliyyatın başladığı gündən indiyə qədər düşmənin 263 dəyəri, 145 helikopteri, 1701 pualısı, 367 Zenit raket kompleksi, 4262 tank və digər zirehli texnikası, 789 reaktiv yaylanma atəş sistemi, 3273 Tilitə və Minatanı 4756 xüsusi hərbi avtomobil texnikası məhv edib. Rusiya ordusu Nikolay vilayətində Ukrayna ordusuna NATO ölkələri tərəfindən bu yaxınlarda verilmiş 45 ton döyüş su satının saxlandığı anbarı məhv edib. Bu barədə Rusiya müdafiə nazirliyi məlumat yayıb. Aisinan Nikolay vilayətinin Vozlansk rayonunda məhv edib. Ukrayna müharibənin 165-ci günü üçün Rusiya ordusunun itkiləri haqqında məlumatı yeniləyib. Bu barədə Ukrayna başqərargahı məlumat yayıb. Bildirilib ki, Rusiya indiyə qədər 42200 hərbiçi, 1805 ədəd tank 2055 ədəd zirehli döyüş maşını, 958 ədəd atə löyası sistemi, 260 ədəd reaktiv yaylım atə sistemi, 132 hava hücumundan müdafiə sistemi, 223 ədəd hərbi təyyarə, 191 ədəd helikopter, 2978 ədəd avtomobil texnikası, 750 ədəd po, 182 qanadlı raket, 15 gəmi qayıq, 86 xüsusi avadanlıq